Türkiyə vətəndaşlarından dəstək. Hədəfimiz Şuşadır. Videonu maksimum şəkildə bəyənin, kanalımıza abunə olun və bildirim butonunu aktiv edin. Qardaş Türkiyə xalqı sosial media hesabları vasitəsilə hər zaman Azərbaycanın yanında olduğunu dünyaya nümayiş etdirir. Axaraz xəbər verir ki, Azərbaycanla həmrəylik nümayiş etdirilən paylaşımlarda yalnız deyilsən can Azərbaycan, indi dualarımızla, lazım olduğu təqdirdə canımızla, qanımızla qardaşlarımızın yanındayıq. Hədəfimiz Şuşadır. Bizi gözləyin. Yaşasın şanlı Azərbaycan ordusu kimi bir sıra fikirlər yer alır.